Türkiyədə koronavirus haqqında qəsseden yalan məlumat yayan 24 nəfər tutulub. Qalan 100 xəbər verir ki, bu barədə Türkiyə Səhiyyə Naziri Fahrettin Koça məlumat yayıb. Nazirin bildirdiyinə görə bu vəziyyətdə virus barədə yanlış və təxribat xarakterli mesajlar göndərən 137 nəfər müəyyənləşdirilib. Onlardan 24 nəfəri tutulub. Həmçinin nazir qeyd edib ki, saxta məlumat yayan digər şübhəli şəxslərin axtarışı davam edir. Qeyd edək ki, sosial şəbəkələrdə daha sonra bir sıra Türkiyə kütləvi informasiya vasitələrində Səhiyyə Nazirliyinin guya gizli dairəsi haqqında COVID-19-un yayılması təhlükəsi ilə əlaqədar bütün müəssisə və təşkilatların bağlanmasına dair məlumatlar yayılmışdı. Hazırda Türkiyədə 98 koronavirus infeksiyası qeydə alınıb, bir nəfər ölüb.